Kim deyir, hörmətli izləyicilərimiz, Hövsan qəsəbəsində kupçalı ev axtarıram, tapa bilmirəm. 6 ev birdən çıxıb satışa, dəyərli izləyicilərimiz. 6 ev kupçalı birdən çıxdı satışa. Bu da ikinci evimiz. Paket kupçalı 3 otaq. Üçüncü kupçalı evimiz, hörmətli izləyicilərimiz. Təmir tamamlanma işləri gedir. Bu da dördüncü həyət evimiz kupçalı. Beşinci kupçalı həyət evimiz. Burada da letni balkon, hündürlüyü, beton kəmər, beton monolit, kürsülü, yerdən 9 daş kürsülü yerləşir. Ətraf yaşayış, sakit məhəllə, həyətinin işıqlandırması var. Bu gözəl evimizin üz görünüşü. Çox gözəl inşa olunub həqiqətən. Podvalına giriş çıxış var iki yerdən. Burada bağ bağça, gülçə əkmək üçün yer nəzərdə tutulub. Və burada da böyük bir setka inşa olunacaq. Söhbətgah. Buyurun, zəhləmiz gözləyir inşallah. Allah satan adamına xeyir versin. 2 sot yarımda 150 kvadrat. 4 otaq ideal təmir sənədlər tam qaydasında, paket kupça. Qiymət 140 min manat. Allah satan adamına xeyir versin.